onu şey arz edinler. Size arz edirəm. Dağıstan-ı Dilsuz o Xəzəngüldən. Zaman-ı qədimdə Azərbaycanın Şəhrizər adında bir şəhrində Əbdülkərim adlı bir zalim və zülmükar hakim var idi. Amma bugün bir gün Əbdülkərim Mehrab adlı bir nökər vardı. Bu nökərə nə dedi? Əbdülkərim elə ki Mehrabı çağırıb yana, dedi oğul gedərsən bir dənə yaxşı çalıb oxuyan deyib gülən adam taparsan gətirərsən ta bizim də bu ömrümüzün son vaxtında bir xoş dildir eləyək bəlkə qəm günümüz azalsın. Allah hamını qəm gündən çıxarsın, şadlıq yürəsən. Mehrab bəs gedib çox axtarandan sonra adreslə oradan buradan soruşa-soruşa gedib bəs Dilsuzun elə ki Dilsuzun evinə gedib Dilsuz da Kərim xanın oğlu idi. Ki atası, anası ölmüşdü, amma çox çalıb çağıran, oxuyan bir yaxşı xoşdil adamdır. Çağırıb gəldi Əbdülkərimin məclisinə. Öl şeylində dedi ilahi, sənə təbəkkür, mən bu dənə zalim, zülmükar adamın əlinin altında nə cür qalacaq? Belə olandan sonra hakimin ki yanına gəldi, dedi mənlə hakimin görəsən nə işi var? Mənim ki hakimlə işim yoxdur. Belə deyəndə, amma Mehrab dedi ki, xub, hökmü hakimdir kərək edəsən. Dilsuz, labid, o naçar. Gəldi Əbdül. Əbdülkərimin məclisində baş vurub ədəb yerində durdu. Əbdülkərim baxdı Dilsuzun ədəbinə, ərşanına salam verməğına. Bir göyüldən min göylə aşıq-ı məşruq oldu. Öz sevdiyi libaslardan verdi. Dilsuza geyindi, dedi ki, sən burada mənim yanımda mirzə olacaq, sən şərək qalasın. Dilsuz, labid naçar olur. Əbdülkərimin yanında qalıb, üst tutub Allah tərəfinə, Allah, sən özün şahissin. Mən nə zülmükar deyiləm, nə də birinə zülm eləyən deyiləm, nə fağırın həqqini zülmükara, məzlumun həqqini zülmükara yedirdən deyiləm, vəli sənə təvəkkül, görəsən mən bununla nə zülm eləyəcəyəm Əbdülkərimlə. Elə deyəndə, amma oğlan labid olun açar qalıb, qaldı Əbdülkərimin yanında bir neçə gün. Keçmişdi, özü darıxdı, çıxdı ki, bir bağda Mirzədanə adlı bunun bir dostu vardı, həmişə gərdişə bununla gedərdi, ayrı adamını getməzdi. Mirzədanə ilə gedib bağda çalıb oxuyurdular. Çalıb oxuyan surətdə, bəs Səlim xanın qızı Xəzəngül, gəzməyə gəldilər. Öz əmisi oğluna da qız nişanlı idi ki, sizə ərz edin. Bağa gəldilər gəzməyə, bunlar da çalıb oxuyurdular. Qızlar, qulaq açdılar, gördülər ki, bir oxumaq səsi gəlir. Qəzanın işi idi, o işi ki, Allah düzəldəcək, heç vaxt onu bəndə əyə bilməz. Bunların yolu oradan düşür. Dilsuz sağ sininin üstündə, döndü sağ əlində baxdı qıza, qız oğluna baxdı. Hər birisinin qaşlarının arasından bir ox dəydi. Qızın ürəyindən məhəbbət oxu tutdu, amma oğlanın da ürəyindən qızın məhəbbətini oxu tutdu. Oğlan narahat olub, az qaldı saz əlindən düşsün, Mirzədana oğlanın rəngi ruhuna baxdı, halı pərişan olub. Bəs qızların bu oğlanın oxumağına çox-çox gülmağı gəldilər, başladılar, güldülər, ürəkdən şad oldular. Bəs Dilsuz dili tutar tutmaz, dizində taqət olmaya-olmaya, qızların yıraq əvvəl bağa gəlmağını. Ara şərilmə, nə cür deyir məndə ərz eləyim, eşidən dostların hamısının sağlığına, navar alanların, navar satanların, Allah həmişə xoşdillik versin, qəm gün bizdə bizlərə görsətməsin. Sağ olasınız. Şirana
gelir. Hoş gelmişsin oğlum sizde bu kadınlar Thank you.